Sən kitab, öz kitabından bir dəhə şeir oxu da. Tələsmə sən. Hə? Hə, fərqi yoxdur. 3 kitab. 3 kitab. Hə. 3-cü kitab yox, yəni hədə 3 şeydir. Üçü birində. Əbdül buyur. Buyur sən eşidir. Əsirinəm sənə ey gül vurulduğum gündən. Əsirinəm sənə ey gül vurulduğum gündən. O ahı gözlərimə aşıq olduğum gündən. Nə can qalıb bədənimdə, nə dildə aramım. Bitirmişəm özümü yarı bulduğum gündən. Yəqin ki taleyimi katibi qəza və qədər əsiri eşq yazıbdır doğulduğum gündən. Əyilmərəm ola dünyaca nazənim bütlər. Əyilmərəm ola dünyaca nazənim bütlər. Cəmal-i dilbərimə səcdə qıldığım gündən. Sevinci tərk edib ahü fəğanə başlamışam. Məhəbbət əhlinə qəlbən qoşulduğum gündən. Vüsal-i yarə ömürlər boyunca yol gedirəm. Xəbər verən hələ yoxdur yorulduğum gündən. Nə qəm mənə əsər etməz, nə ehtizaz-i bəla. Binayı eşq ilə möhkəm qurulduğum gündən. Məcazi tərk edibən nadirə səfa tapdım. Bəlayı eşqinə yarın tutulduğum gündən. Sağ olun, var olun. Sağ olun. Sağ olun. Sağ olun. Bir daha da oxu. Bir daha da oxu. Bir daha qafiyələrə fikir verdiniz. Təzə qafiyələrdir. İşləməyən az. Təzə deyəndə ki, biraz qeyri standart deyilir. Qafiyə elmində məncə icazə var onun. Biz bunu. Hə? İcazə olmasa lazım. Ona görə eksperiment var idi. Hökumət evindən verilə o icazəni. Yox. Kənd sövətindən. Ben de o kazanım. Ben sonra okumayacağım. Onlar lazımsızdı. Okumursan onları bir bir ötürürsen. Oku da bir de kurmam. Bizim hamının birine birine erki olan adamlardı burada. Ya Allah. Bir aşıqəm mən ki, məni cəzb eləyir meyxanələr. Bir aşıqəm mən ki, məni cəzb eləyir meyxanələr. Çün əks edir cananımın rüxsarını peymanələr. Məcnun ki, derlər eşqdə, təzim edir görcək məni. Çün eşq təlimin alıb məndən bütün divanələr. Divanələrdən söylənən əfsanələr əfsanədir. Əfsanə etmiş onları haqqımdakı əfsanələr. Bir öylə ki, şövq ilə mən yandım cəmalın şəminə, nə şəm yanmaz öylə bir şövq ilə nə pərvanələr. Canandan özgə hər şeyə biganəyəm aləmdə çün, etməz mənə təsir əgər tən eyləsə biganələr. Vəhdət şərabın nuş edib nadir çıxıb meyxanədən, Qəflət şərabından hələ sərməst ikən məstanələr. Sağ olun. Sağ olun. Sağ olun. Bu müstəfilindir. Hansı bəhirdir bu? Rəcəz. Rəcəz. Dörd müstəfilin. Biganəyəm aləmdə üçün. Etməz mənə təsirə gəl, təsirə biganələr. Canandan özgə hər şeyə biganəyəm aləmdə üçün. Qəşəng idi. Biganənin özünə biganəyəm. Onun elədiyi tam mənə təsirə. Etməz mənə təsirə gəl, təsirə. Sağ olun.